Bura gelen herkese, Mehpare bacımın adından, Şakir kardeşimin adından teşekkür ederim bir şehit anasını. Düzdür, herkesin borcudur. Şehidi unutmamak, şehidi güzel yaşatmak. Ama en ümdə borc şehidin valideynlerine düşür. Bu bir ildə Sumqayıt şəhərində belki de hiç vaxt rastlaşmayan analar bugün o kadar doğmalaşmışır ki, valla ben özümden götürürüm. Ben anamla, bacımla elə çox danışır vaxtımı keçirmirəm ki, ben şehit analarımla danışıram. Oğlumun mövludundan belə mən gəldim ki, şəhidimin ana əvəzi xalaları məndən qabaq Əzaminin yanı başındadılar. Bizim birliğimiz budur, bizim sevgimiz budur, biz anaların məhdliyi budur. Bütün şəhidi öz balamız qədər sevirik, heç bir nəfər qoymuruq. Allah hər birinizdən razı olsun analar. Həmişə demişəm, Allah bizim birliğimizi bozmasın. Allah sizlərə can sağlığı versin. Heç analarımız uşaqlardan sonra səhətində problemlər yarattı. Allah hər birinizə şəfa versin. Həmişə demişəm, deyirəm, deyəcəm də. Siz yaşayın ki, o oğullar yaşasın. Siz yaşayın ki, o oğullar unudulmasın. Bugün Şöhrət balamızın anım günüdür. O kadar ağırdı ki bu günlər. Mən əslində heç vaxt payızı sevməmişəm. Elə həyatımın ən ağır, ən acılı gününü də mənə payız yaşatdı. Tamam, Mehpare bacım ən mərd, dəyanətli, sözünü deyə bilən, tam şəhid anasının adına layiq bir xanımdır. Mən Mehpare bacı sənə, Şakir kardeşime səbir arzulayıram. Allah yerdə qalan balalarına dəyməsin. Allah sizlərə can sağlığı versin. Şəhidi gözəl yaşadırsınız. Burada olan herkese öz təşəkkürümü bildirirəm. Heç kəsin əziyyəti danılmazdır. Və sözümü bir şeylə də tamamlamaq istəyirəm. 3 əsrdən sonra gəlib 3000 oğulu götürüb. Niye boş qayıtdın? Payız. Səni heç sevmədim payız. Ümidləri solan ayı. 3000 ananın harayı. Sənə yetmədim payız. Səni bitirmədim payız. Üzülü sayın həyəcanlıyam. Neçə arzusu, dileği, dünya kadar sevgileri, yarım qaldı oğulların, aldığını geri qaytar, ya da heç vaxt gəlmə payız, ya da heç vaxt gəlmə payız. Mehpare bacımın en çok məndən istədiyi bir şeiri var. Bütün anaların adından bu şeirimi də deyib sözümə xitam vermək istəyirəm. Soruşsa, mən kiməm, nəçiyəm deyə, mən dərdin üzünə gülən anayam. Dünyanın hər üzün, çətinin görüb, dünyanın özünə gülən anayam. Yaşaya-yaşaya, ölən anayam. Dərdimi içimə, köksümə çəkib, soruşan hər kəsə yaxşıyam deyib. Qəmimin izlində özümlə çəkib, dünyanın özünə gülən anayam. Yaşaya-yaşaya, ölən anayam. Məzar daşlarında oğul axtarıb, oğlunun ölümünü görən anayam. Qaralar içində məğrur, dik durub, hamıya yalandan gülən anayam. Yaşaya-yaşaya, ölən anayam. Fələk mənə çox pis oyun oynadı, ölüncə gözüm sən gələn yoldadır. Yaman, çətin imiş balanın dağı, dağlana-dağlana, gülən anayam. Yaşaya-yaşaya, ölən anayam. Bütün şəhidlərimizin ruhu şad olsun. Bugün şöhrətimizin günüdür. Şöhrətimizə salam olsun. Adətən gülü ad günlərində, şad günlərində verirlər. Bizə də bu günü sənə oğlunun anın günündə verməyi nəsib elədi Mehpare bacım.
O uşaqlar gün təhsil olsa da, bu üstlərindəki güllər nə qədər analar yaşayır, solmasın. Sağ olun.